Neden oynuyor? Bilir neden sürtüyor sen? Adın koydu ya. Diye kültümü can etti. Öz ağrıyla gelip çıktı. Karıştır görek. Görüş şey var abi. Ne bir yakışı yakışı karıştır. Bakan dedi karıştır karıştır da. Götür. Yo bu taş değil o birini götür. Eleme ben başka. Geç eyvallah. El ayağı üstte duracaksan. Korkursan ki uduzaram seni, korkma. Gel bura. Gel keç. Keç. Su ki girdi kaba, oldu içmeli. Eşitmedin. Keç. Ha, diyen meclis tutup şahı. Hadi yok hadi, köy balık hamdi görmürsen. Atın. Hoşuna gelmedi. Yakşı attı ki. Burada Eren'in öz kliçkası var. Utanma balak hanım, çıkart papağı. Çıkar, çıkar. Niye? Bakan diseydi şah var, bu çıkar çıkarlardım sen ol. Ara sana dediler, çıkar çıkart da. Senin. Ara, istiyorsan seni öyle birinci günden o çirde koya. Ha, lapu. Afganistan'da sana öğretmiyorlar ki, pahan bir sözün ikilemek olmaz. Ha? Niye çıkardım ahi? Bilirsen balık hanım, benim böreklerim hastadı. Hekimler de tapşırıp ki tez tez işeyim. Sen papağın çok münasibdir. Ben peşo öleyim. Apartolla. Ha, çattı. Aa, çattı. Hekimler deyipse gerek, əməl eləyəsən. Ay, sağ ol. Bala hanım, doğrusu mənə demişdilər ki, sizin bu əfqanlar ədəb ərkanlı oğlanlardı. Amma inanmırdım. Bax indi inandım. Çıxart. Çıxart. Çıxart papağı. Ay, sağ ol. İndi apar boşal.
Sen deme türmenin de öz kanun kaydaları varmış. Günahkar ben olmasam da bir adamlık karserde beni terbiye edirler. Benim bura düşmemin garibe bir tarihçesi var. 5. ildi ki Afganistan'da askeri borcumu yerine getirirdim. Hərbi əhəmiyyətli dağ yollarından birinin keşiğini çekirdik. Bir leytinant, iki əsker, bir de mən, praporşik. Ətrafımızdaki sıldırım qayalıq, dərin uçurumlar. Leytinant məndən sigaret istedi. Əyildim ki, çantadan sigaret götürüm, iniltiyə dikəldim. Gördüm, leytinant yerindəcə donub qalıb. Gicgahından qan sızırdı. Bir göz qırpımında baş verən bu dəhşət bizi çaşdırdı. Mən onda başa düşdüm ki, deyilənlər düzmüş. Ölüm qaşla göz arasındaymış, özü də davada. Bəs dava olmayanda. Tutaq ki, sən ölmədin, sağ qayıtdın evinə. Elə bilirsən ki, burada təhlükə gözləmir səni. Xeyr. Buranın məişət qayğıları oradakından da dəhşətlidir. Özü də ki, vay halına, həyatda ətəyindən tutmağa bir kəsin kimsən olmaya. Dost! Eşidirsən? Dost! Benim sana işim düşüb. Gecenin vaxtı? Ha, özlere indi. Benim satılası ne daşım var, ne de simentim. Şampanskın necə var? Şampanski yoxdur. Onda cum Kubinka'ya 5-6 tane şampanski al getir. Benim konağlarım var ya. Ben axı buranın qaralçısıyam. Yarım saatte işin olmaz. Taksiyle gidersen. Getir günün ora. Fəhlə yeməkxanasına. Ha. Fəhlə yemək. Mədəm bax, bircə dəqiqə deyəm. Ben onu kubayım diye şampuan sıkıca göndermişim. Haradasın eş? Gel çıktı eşli sen. Öyle sanki canikler gerime istiyorlar. Geç. Geç yapmış. Dörtte yapımıza salın, 5-15 dakika içtik. Şala kalkın, kalkın şala. Yavaş kız, yavaş. Yavaş yavaş ha. Yoldaş nə qeyir? Qalxın, əkəmə gəlin.
Bak be. Pencereniz kaldı. Her şey yaxşı oldu. İşini düz evəcən apar ha. Keçir. Çok sağ ol. Değmez. Öpürüm. Üçüncü mertebe, beşinci otak. Demir gecene. Komşulardan ayıp. Fiyat! Ne diyelim ki az iç, az iç. Ah ne ineyim. Ayaklarım sözüme bakmır sonra. Ne ineceksen daha? Bir karın çöreğe bayağıdan minip gezirsen beni. Aha, bağışla. Ama çattık. Çok şükür. Oh. Keş. Ya, daha gereği bağışlayasın beni. Aha. Ulan! Geç! Nədir? Hoşuma gəlir? Laf elə mənim butkam oxşayır. Nə? Bunların orijinalları da var. Nəyin? Şəkillərin də. Bunların orijinalları Yaponiyadadır. Qismət olar, gedərsən, görərsən. Əlövə nə olur? Əfqanistanda olur. Əfqanistanda da olmuşsan, ha? Düz 5 il, desantçıydım. Молодец. Adın ne oldu senin? Rüstem. Ve senin? Benimki Nağıyev. Lakabın değil. Familim de öyle. Ve adın yok değil. Var. Ancak familiyanın çağrında hoşuma gelir. Özür beliyorsan. Hoştu özün için. Onda ben gittim. Yana da. Al. Bu da senin zahmet hakkın. Dost, niye sen pulu koymağa yer tapmırsan? O gün olsun, sen de tapmayasın. Hı? Bir var, kör körane hareket etmek. Biri de var, kör körane sakitlik. Əslində qəribə də olsa, ikisi də eyni şeydir. Müharibədə aləm qarışır bir-birinə. Burada isə əksinə, tamam sakitlikdir. Sən demə kör-körana, vuruşmaq da olar, sakit yaşamaq da.
Bu dünyada ne desen olabilir. Salam köyne dost. Yine işim düşüp sana. Bağışta daha Kubinka'ya gidebilmeyeceğim. Kulağa köyne diyorum sana. Kazanmak istiyorsan... Kim istemir ki? Bakır necə? Çok asan. İstiyorum çöreğe çattırım seni. Elin pulla oynayacak. Ha, dinmirsen. Fikirleşirim. Sen niye fikirleşirsin? Ben senin yerine fikirleşmişim, karara da gelmişim. Ben razı olmaram ki dostum, zirzibile karı olacaksın. Zirzibile niye? Devletim lakinim. Devletim lakinim. Kazancın nedir? Kapik kuruş. Her zevi yaz, devlet emlakını tahvil ver. Sabahtan işe başlayırsın. Axır ki işe düzeldim. Kazancım da pis değil. Düzdür, başkaları kimi 9'da gelip 6'da gitmirəm. Maaş cədvəline de qol çekmirəm. Doğrudur, bəzən olur ki günlərlə bekar oluram. Bəzən de əksinə, heç başımı qaşımağa macalım da olmur. Qonaq qarşılayıram, qonaq yola salıram. Səfərdə oluram, əmanət aparıb, əmanət getirirəm. Müxtəlif antik fırışlar. Özü de faydalı işdir. Nağıyev göndərib səni. Rədd ol içəri. Oğlum, sən burada gözlə. Burada gözlə, bu dəqiqə gəlirəm. İçeri, keç! Sağ salamat ol. Yaxşı ol, Allah aman. Hoş ol. Hayatımda bir değişiklik de olup, yuxu görmeye başlamışam. Belki de hiç yuxu değil, neyse başka şeydi. Gerçekliyle röya karışıp birbirine. Bir balaca mürgüleyen kimi, gözümün qabağına gah anam gəlir, gah öz uşaqlığım, gah görürəm müharibədəyim, gah uşaq yelləncəyinə minirəm, gah da şeytan təkərində hərlənirəm. Mən heç uşaq vaxtı yuxu zat görməzdim. Anam da məhdəl qalardı buna. Bəs Nağıyev özü niyə gəlmədi? Böyüyü? Bilmirəm. Saymır məni. Həmişə özü gəlib qarşılayardı. Mən heç nə bilmirəm. Это не переводится. Ну, не переводится, не надо. Это не нет.
Buyuruyorsun. Çekirsen? Yok. Я тебя спросить все хотел. Где ты руку потерял? Голову ардетир misin? Давай. Muharebede. Давай не? Muharebede. Ах, да. В этом. В Афганистане. Afganistan'da olmuşsan? Bel. Kahraman sanki. Niye özünü güllü altına sokurdun? Деваться было некуда. Ну, конечно. Dalgalanmağa yer yok idi. Elbette, hamı gizlenseydi, bəs o bədbəxtləri kim öldürərdi? Ладно, ладно. Onu sen başa düşməzsən. Ne olar? İndiki belə ağıllısan, bəs necə olub Nağıyev hərifləyib səni? Bir söz desəm inciməzsən. Yox, sizin tərəflərdə qaşqaldaqlar uçurlar. Bəlkə də uçurlar, necə bəyəm? Tut tüklərini yolsan, onda necə? Uçarlar. Onda uça bilməzlər. Sən necə də kütsən. Ay, yetim işə, bakın şu, kak možda. Nitacəm şiblinə. Да ты что? Кют атанды, чопфай оғлы. Да что я такого сказал? Сена не олды? Мен не дедим ки? В нашей стране свобода слова. Что хочешь, говори. Правда, шеф? Bizim ölkədə söz azadlığıdır. Ne istəyirsən de. Düzdür, şef? Да я вижу, с вами говорить опасно. Больше не буду. Sizinle danışmak korkuludur. Başa düştüm, ben oldum lan. Salam Melekim. S приездом. Hoş geldin. Bağışla məni, qarşılaya bilmədim. Eybi yox, ürəyini sıxma. Unikalnaya veş. Nə gətirmisən? Ancaq sənin xətrinə. Hamısı da antik şeylər. İmperiallar, şamdanlar, ikonalar. Özü də 18-ci əsrin axırı, 19-cu əsrin əvvəli. Yaxşı, sonra baxarıq. Buyur içəri. Qonaqlarımız. Rüstəm, sən getmə gözlə. Bonjour, mademoiselle. Şampazer. Ah, pardon. Hə, bildim. Как говорят французы... Fransızlar demişkən, siz sevilmək üçün yaranmışsınız. Кстати, я как будто бы знал, что... Ürəyimə danmışdı ki, əli boş gəlməyim. Yeddi rəngli trusik gətirmişəm sizin üçün. Biz yad kişilərdən hədiyə almırıq. Nağıyev yaman qəddardır. Bəs o içməyəcək? Özü bilər. Necə deyərlər? S приездом. Герой. Sən mənim sağlığıma içmək istəmirsən? У меня изжога. Ürəyim bulanır. От коньяка? Коньяктан. От тебя. Yox, səndən. Evet, ona dinə ki, kamişini çəksin, yoxsa... Слушай, не дразни его. Mənə bax, istəndirmə onu. Kontuziyası var. Pardon, pardon, я же забыл, что в Афганистане... Yadımdan çıxmışdı ki, Afganistanda onun başını xarab ediblər. Хорошо, что у него в руках автомата нет. Nə yaxşı ki, автоматını alıblar əlindən. Yoxsa bizi dəlmədəşik eləmişdi. Да пошел ты в задницу. Yaxşı, yaxşı. Get tullan, o uğraş köpəy oğlu. Слушай, не дразни да его. Əl çək ondan. Неплохо бы после дороги принять ванну. Yoldan sonra vanna qəbul eləmək pis olmazdı. Je vous ai charmant jupé. Как говорят французы, моя спинка нуждается... Fransızlar demişkən, mənim kürəklərimin sənin barmaqlarına ehtiyacı var. Səbarət dolub gedir. Baş qoşma. Şefin qonağı. Yenəmiyor. Get sigaret al. Get.
Türmədə eşitdim ki, məndən qabaq bura başqa bir əfqan da düşübmüş. Rusiyanın hansı şəhərindəsə reketlərə qoşulub soyğunçuluq eləyirmiş. Bakıya qohumları gilə gəzməyə gəlibmiş. Piyan olub dava eləyib ilişib. İstintaqda o bir işlərinin də üstü açılıb. Mən təzə-təzə Əfqanistandan gələndə ara bir döyüşçü yoldaşlarımı xatırlayırdım. Bəziləri üçün darıxırdım da. Elə ki, başım qarışdı bu işə, hamısı çıxdı yadımdan. Lap axır-axırda onlarla təsadüfi görüşdən də qaçırdım. Milisə zəng eləmirsən? Hələ yox. Ölüb. Məsəl də deyərlər, günah həmişə öləndə olur. Qədər şimdi neyiniyək? Olan olub da. Qorxursan. Bəlkə şəfə deyəsən? Amma elə ölməli uğraşdı. Qədəş, indi onun fikrini eləyəcəksən. Necə oldu ki, öldürdün? Təsadüf. İtələdim, başı deydi Stolentin'in. Əlvi belə görəndə ürəyim ağrıyır. Belə protesi qərbi verində yaxşı cəldir. Yanında pul var. Bu azdır. Biraz çox lazımdır. Dayan görüm. Neynirsən o pulu? Bəlk, anama verib gəlirəm. Dost deyilik. Bütün bunlar yadıma düşdükcə, gah kədərlənir, gah da xəcalət çəkirəm. Daha çox xəcalət çəkirəm. Bizi müharibəyə göndərəndə inandırmışdılar ki, müqəddəs iş görürük. Analarımız bizimlə fəxr eləyəcəklər. Mən də elə bilirdim ki, əsgər kimi vətənimin mənafeyini qoruyuram. Yarış kəs geri qaydandan sonra bəlli oldu ki, günahsız adamlara güllə atıranmış. Uşaq vaxtanım məni tez-tez şeytan təkərinə mindirərdi. Soruşardım, niyə buna şeytan təkəri deyirlər? Anam deyərdi ki, böyüyəndə bilərsən, oğlum. Böyümüşəm, ana. Amma heç nə başa düşə bilmirəm. Bağışda. Ancaq buna görə yox. Bütün bu olub keçənlərə görə. İşin bir balaca xərci var. Bacının pulu ayrı. Mənimki ayrı. Necə deyərlər, malı mala qatmayaq. Bildin də? Aha, bildim. Malades. 100 ona verəcəksən. 100 də mənə.
Yaxşı, qabağa bax. Hah, buradır. Hə, qədəş, gəlib çatdıq mənzil başına. Bu saat bacını gətirim. Elə indi ki, yuxuya getmişdim. Az, sənə min dəfə demişəm, gündüzlər yat ki, gecələr işləyə biləsən. Siz işinizde olun, ben de bir havamı değişim. Yatmağa gelmişi, sigaret ver. Elva ne olur? Yasu. Ayıl da canıyıq. Gecənin bir aləmi məni bura dəvət eləmisiniz. Mən hazır. Nədən başlayaq? Ancaq zəhmət haqqımı əvvəlcədən verəcəksən. Tərpəndə. Ha, buyur. Elə burada. Bəs harda? Yox, bir İngiliz kraliçasının pastelində. Ev olmasa evdə uşaq var. Mənimki ancaq taksidir. Budur deyə onun üçün doli verirəm də. Nə olub sənə? Kişi deyilsən bir ya. Düş, get. Ne için? Get, get uşağımın yanına. Niye axı? Düş, hep kal burada. İdiot. Gecen bu vaxtı psixiyardan tap getirmişsin üstüme, hə? Az, neyini müştəri bu düşdü də? Bu ki impotentin biridir, kos. Az, neydi lazım, neydi pulu var da? Kardeş, kardeş. Bağışla. Bir dəqiqə. Al, götür. Verərsən uşağa. Sən canım, bağışdı. Yəkə cəhəsən, hələ, konfeti ona verdin, sigaret də mənə verirdin də. Yaxşı. İndi al, aparım səni. İrəli. Haradasan Serdan? Yüreğim patladı ki. Melisa zəng eləyə. Əvvəl gəl bir 50 qram iç, sonra Melisa zəng eləyək, gəl.
Bunu iç, biraz sakin ol. Vur. Ne oldu burada? Rüstem, yadımdan çıktı, soruşmadım. Ana necedi? Yaxşıdır, yaxşıdır. Ha. Dok var? Ha, var. Alo, Melis deyin. Mənim Rüstem. Adam öldürmüşəm. Ya, zarafat eləmirəm, həqiqi sözümdür. Evdə, ya, dostumun evində. Ünvan? Yazın. Mənim nədənsə həmişə sarı saç qızlardan xoşum gələrdi. Məktəbdə də sonra da, özüm də bilmirdim niyə. Hətta bir yerə tələsəndə də sarı saç qız görən kimi düşərdim ardınca. Anamın da mənim bu şakərimdən xəbəri varmış. Bir dəfə mənə dedi, deyəsən mənim nəvəm bizə oxşamayacaq. İş ki belə gətirib, anam çox gözləməli olacaq deyəsən. Hecer hala, ay Hecer hala. Buyur. Sağ ol kızım. Öyle bir yüreğime dalmıştı ki geleceksen. Bozbaş pişirmişəm sənin üçün, elə qazın üstündədir. Ayağın yenə əziyyət verir sənə. Yox oğul, indi biraz yaxşıdır. Şükür Allah. Yenə də həyətdən suyu özüm getirirəm. Allah bir gəlin qismət eləyər, əlimdən tutar. Bozbaşın əcəb iyi gəldi. Axır günlər tez-tez yuxuma girirdim. Ye çürəyimi. Başa çürəm. Mən sənə oğul yox, dərd bəla olmuşam. Yaxşı, yaxşı, geçirək. Haçanda ev xorayı yemirsən. Tələsmə, tikən ürəyində qalar.
Tələsmə. Dəyişmisən. Necə? Köbutlaşmısan. Sərt olmusan. Elə bil ki... Döymüşəm də. Rüstəm. Səndən bir söz soruşum. Tutulmamışdan qabaq evə... ...o qədər pul getirmişdin. Onlar sənin üçün hardan daha yox. Arxayn ol. Onlar halal puldur. Özü də mənə çox baha başa gəlib. İnan. İnanırım sənə. İnanırım. Yaxşı. Sən onu de, de görüm. Bacım hələ qəhrəman ana olmayıb ki. 10-cu uşaq oldu. Yox ha. Deməli... ...gələcəyin pambıq qəhrəmanlarının sayı artır. Ura! Niskilimiz ancaq səndəndir, abala. Nahaq yerə. Yaxşı, çörək deyi. Nə vaxtı səni görmürdüm, çənəm söhbətə qızışdı. Bax, görürsən, sən qoyan puldur. Yarısı qalıb hələ. Çox nahaq yeri. Demişdim axı, özvə körüq vermə. Bala, tək canıma bu qədər pulu mən nəyə xərcləyim, hə? Hay ana, adamlar var ki, o qədər pulu 5 günün içində küllü-küf eləyir. Elə adamları çox görmüşəm. Oğlum, sən elə adamlardan uzaq ol. Niyə? Nə bilim, valla. Qorxma. Qətiyyən qorxma. Ana, mən indi böyümüşəm özü də, lap çox böyümüşəm. Üzüm də elə üzlər görüb ki. Hansı birini deyim? Karate deyirlər buna. Əfqanistana gedəndə öyrətmişdilər, özümüzü qorumaq üçün. Başlarına deyəydi, onların bu öyrətmələri. Aləmdir evdə olmaq. Uzan özün üçün divanda nə qədər istəyirsən. Bax televizora. Hayatı ondan, elə bir dünən olub, Bebo. Yaş, danış görək, necə keçdi orada? Belə canın yanırdı.
Bir defa gelip deyeydin de. Dost değil değil. Yaxşı ki yumoristi bitirmemişsin ha. Bana bak uzatma. Dur borcumu getir. Ne kadar borcum var sana? Her yıl 10.000'den 50.000. Ondan 25.000 çık. Avans almıştın ha, yadındadır. Ha, yadındadır. Kaldı 25.000. Getir, getir. Yaxşı. İndi bu 25.000'i ne yiyeceksin? İnsta gireceğim. Tutak ki onunla girdin insta. Saymayabilirsin. Bəs neyle yaşayacaksın? Ananla senin 50'lik pulun ne kadar edilir? Onun sana dəxli yoktur. Hala yok he. Ben demek istiyorum ki neyle yaşayacaksınız? Havayla dolanacaksınız? Hala demirəm ki sen anamın dava dermana da pul lazımdır. Ama ben sana bir dost kimi, köyüne dost kimi kömük edebilirim. Senin kömüğünü bir defa gördüm. Yarım ile en az 100.000 kazanacaksın. İndi de onu göndermek istiyorsan beni. Bütün eserini gezeceksen, elin cibinde bağlama yapalı götüreceksen, dip kuryer kimi ordenlerini takırsan, gezersen özün için keyif edersen. Hem ziyaret hem ticaret. Atalar deyip ev bunu. Bağlamada ne olacak? Ha ya yok? Yok. Ha. Yakış. Ha. Lambada, lambada. Alo? Salam, nağı evde? Adam tapmışam. Benim o köyünü dostum vardı ya, Afgan dostum. Ha, dünen çıkıp türmeden. Etibarlı adam be. Baş üstte. Satz sverho. Meine Bauchstiege. Ja, sen geht. Bu kimdi? Şey, bu hemen olsa dediğim oğlandı. Dedim... Bəs onu buranış getirmişsiniz. Şef, bak, siz özünüz tapışırmışsınız ki... Mən sənə demişdim ki onu bura getir. Xəstəsən, yoxsa keyflisən? Yox, fikirləşdim, bəlkə siz özünüz... Nağıyev, yadında saxla, burada ancaq mən fikirləşirəm. Sizsə icra eləyirsiniz.
Gel, yakın gel. Bu oğluma ne olur? Afganistan'da oldu. Yaralanmıştım, kestiler. Demeli Afgan davasında olmuşsun. Desantçıydım. Berekallah. Şef özü de kara gelen oğlundu o. Vap yakışı. Neynek, bu defa keçtim günahından. Özüm de bilmirəm, niye akıyır sana bilmirəm daha sana. Ama daha böyle sahipleri tekrar edemeyim. Yakışım. O işi yuvatma. Günüm. Elə bugün göndər geçsin. Maraqlı kitabdır. Odessa'ya gelirsiniz. Öyle mi de? Yaxşı, bəs burada Bakı'da ne inirdiniz? Qonaq gelmişti. Adınız nedir? Marina. Ey Rustam. Rüstem, incimeseydin bir söz soruşam. Yok, incimirəm. Afganistan'da olmuşam. Kime lazım idi bu mənasız müharibə? Marina, gel yaxşı şeylerden danışaq. O cehennemi bir de yada salmayaq. Senin sağlığı. Öpürəm seni. O ne deməkdir? Kaçmağa yer tapmışsan, keç içeride mazarlaşsa ne kadar istiyorsan, he? Kakaya grubu yüzeyin. Ne ki o kadar battı. Fikir verme, işi belədir. Yaxşı. Ben gedim yer salım, birazdan gelersen. Kişilerin hamısı belədir. Elə ki bir maçda gördülər, o sağ çıxırlar özlərinin olayı.
Evet, olar ben seni öpüyorum. Bağışlar üstten. Aparak sen. Sağ ol. Ben yakında olurum. Telefonum yanında kaldı. Ben onu ömürlük beynimde hackelemişim. Sağ ol. Ya pozvanyu. Aferin. Helalik. Mertebe üçüncü otak. Başa düştü. Gittik. Getirmişsin. Açtı. Neyi? Tavar. Emaneti. Görmürsen. Adı. Ver. Sen burada dur. Al. Bu senin biletin, bu da emanet. Gel, dayan. Sen burada gözle. Bana bak. Şehirde çok veillenme. Yoksa Katar'a geçersen. Yakşı? Nece? Tekrarla. Deyirəm ki, get tullanmağın dalıyca. Marina.
Buyur. Спасибо. Сам. Но и настырь. Яман инаткарсан. Бу менем ен яхшы җәһәт. Значит, унутма. Мен сене ресторанга дәвәт эләрәм. Нахара. Ну сама подскажи в какой. Ен яхшы ресторан хардады? Давай лучше. Бизим эвә гетсәдик лап яхшы олардык. Давай у тебя, а мама? Ананан яхшы дейл. Анана юге дыха. Бу эвдә юкту, истирахәтә гет. Вперед, чего же мы ждем? Онда идәле. А мы на лифте поедем. Лифт на Ангалхаджи? Нет. На второй этаж? Йох, кинджи мертебе лифт ишлем. Бизим бинада да эледи. Сен де кинджи мертебе да олурсан? Йох. Бизде умметли лифт йохту. Я сейчас тебя накормлю. У дега емей хазырли. Надеюсь, ты не откажешься? Я гын ки этираз элемес. Мен хеч ва, хеч не этираз элемрем. Пока я на второй нашел, можешь Мен емей хазырли янаджан, сен душ кабыл элем. Йолдан гелмсен. Да, с удовольствием. Эло олар. Ванна отағында һәр шәй бар. Көмәк эләйем. Спасибо. Сау, лазым дейм. Алло? Да, слушаю. Ишетәм. Һәр шәй яхшы булды. Рахат килеп чыкты. С легким паром. Спасибо. Әмші тәміз бізді. Ничего, после душа. Әжеп гашан йоғлан олдым. В таком случае, госпожа. Бұ сәнің суйының тәсіріннен дұқам. Я очень часто и регулярно... Иджаза версейдіз, мен бұ фүрсәттен тез-тез истифады ел. Это мы еще посмотрим. Оны хәлі бақарық. Прошу к столу. Спасибо. Буйыр, кеч. А это в честь меня? Бұлар хамсы мәне көрә дейі. Әрбәтті. Бәйім, сән балаж адамсан. Йоқ, бұ тәләбәнің имканларынан чоқ юқарыды. Чөрәйіні е, нұш олсын. Как вкусно. Неужто ты приготовила? Чок татты. Да кем пишили? Домовой. Гульябана. Какой домовой? Гульябана надо. Ага. Тогда все понятно. Паша дочтем. Тебя не проведешь. Сен аллат мавол нас. Анам пишили. Перед отъездом. Так бы и сказала. А то Эле ты домовой. Йохса Гульябана, Гульябана. Как говорят чистосердечные приятели. Яхш, самими этираф гюнахлары юнгюллештирир. Хватит кушать обжора. Бастер едет. От шампана. Ай! За тебя, высокий гость. Мехтерем гонах, сен салына. Йох, Марина. Senin sağlığına, sen güzelsen.
Haradasın ha? Siz gelin. Məlumat veririm. Səfərdə olduğum müddətdə heç bir gözlənilməz hadisə baş vermədi. Kuryer. Təlxəyir yerəmə. Adam kimi heç. Deyirəm, orada qalmışdım. Adamın ağlına min cür fikir gəlir. Şəhərə tamaşa eləyirdim. Axırıncı dəfə olsun. Hazırlaş, Krasnovodskaya gedəcəksən. 2 saatdan sonra Bərə yola düşür. Al, bu sənin biletlərin. Bu da yol xərcin. Anama dəyməliyəm. Günah sənin özündədir. Şəhərə az baxsaydın, vaxtın çox qalardı. Bu sənə dərs olar. Bir də boş-boş veyirlənməzsən. O, demisən. Nə ya da? Şövkət ağanın qonağı sənsən? Hə. Salam aleyküm. Aleyküm. Kömək eləyim. Yox, sağ ol. Gedək. Bir dəqiqə, bu saat açıram. Keçin. Dayan, sən qapını ört. Əmələti ver bura. Gəlin dalımca. Mənə bax. Hə? Ora qaldı axı. Hara qaldı? Burada. Tələsi yoxladım, birdən pulimizdə də aparıram. Bura bax, başın bədəni ağrı eləyir. Kişi gözləyir axı. Gəlin. Tez ol. Malı gətirmisən? Gətirmişəm. Ver gümrəhə. Ver bura. Bakıda havalar necədir? Yenə küləklər əsir? Hə, əsir. Tozanaqdır? Ya, qasırğadır. Doğrudan? Dildən içsən, ha? Hə, eləyəm. Bəs qolva nə olur?
Afganistan'da olur. Demek sen de vuruşmuşsun ha? Ha. Başıma işgahetti. Ne aktardın orada? Ezel cirlemiş seni, ha? Şu şüreleşi öldürmeyimler seni. Silas da öyle. Koz lefesidir. Tohluk eliyersin. Ne? Ne dedin? Her şey hazırdı. Reddeleyin bunu buradan. Tez! Hiç özüm de bilmirəm ki, mənə nə olub. Amma axmaq fikirlərdən qaçır. Mənsə əksinə, ağıllı fikirdə. Hələ fikirə düşməmək bir yana qalsın. Qorxudan yaxamı da kənara çəkirəm. Deyirəm dost, bəlkə daha bəsdi. Bəsdi belə yaşadın, hə? Gəlsənə sən də şeytanın qıçını qırıb, bundan sonra ağıllı fikirlərdən yapışasan, hə? Nə olub sənə? O cür davadan sağ qayıdıb gəlmişsən, sevin də, əlin ayağındakı yerində, tam olmasa da. Cəmaat mafiya sözündən qorxub qaçır, amma sən özün, öz xoşunla, onlara xidmət eləyirsən. Axı, mən qorxunu, hürkünü Əfqanistan müsibətində qoyub gəlmişəm. O Nağıyevin, onun mafiyasının hesabına qazanc yiyəsi olmuşam. Tək qolla işsiz qalıb, ehtiyacdan zirzibilə qaravul çəkəndə, onlar mənə kömək əlini uzatdı. Mənə odun alovun içinə göndərənlər yox. Yavaş-yavaş adam kimi dolanmağa başlamışam. Bu yolla da olsa, öz qanunu haqqımı özümə qaytarıram. Doğrusu, indi mən kimin haq, kimin nahaq olduğunu heç fikirləşmirəm də. Nəyimə də lazımdı axı. Amma daha bəsdi. Bu dəfə Adesiyə gələn kimi, Marinaya hər şeyi açıb deyəcəyəm. İnanıram ki, o məni başa düşər. Bir o, bir də anam. Mənim onlardan başqa kimim var ki? Axır ki, anamın da arzusu yerinə yetər. Gəlini də olar, sarı saç bir nəvəsi də. Təbrik edirəm, stafkan yavaş-yavaş artır. Sağ ol. Qorxma. Öz uşaqlarımız. Deməli, bunlar da bizim üçün işləyir. Elə demə də, inciyərlər. Tullab, sazan ayrı, fazan ayrı. Sözünə bax, sən bizim üçün sırkalıq eləyirsən. Aydındır. Bura bax, sazan da atondur. Şüstör qədər. Dən görmək. Yaxşı, yaxşı, söz, söz. Nə dedin? Nə dedin? Sən əndərə. Küçüyün üçün əri də. Nə hındır, axmaq. Yaxşı, yaxşı. Baxın görmək. Burak, sən dediyin sözünə bax. Ya, bura, ya. Dediyin sözünə bax. Marina. Выходи за меня замуж. Gəlsən evlənək. Anam da sevinir. Rüstem, sevirəm səni.
Mənə niyə zəng vurmuşsunuz? Telegram almış. Nömrəni səhv salmışsınız. Anam ölü, eşidirsiniz? Onun mənə dəxli yoxdur. Bu sizin öz işinizdir. Başa düşdünüz? Vəssalam. Ay qız, o gədələri bura çağır. Tez elə. Günah namısı Nağıyev dedi. Nağ inandım ona. Buyurun, gözləyirlər sizi. Ged, gəlirəm. Evə zəng elə ki, gec gələcəm. Başla. Nağı evinde, o gedənin de. Ya ölüsünü, ya dirisini. İkimiz üçün də hüküm çıxarılıb. İnanmazdım. Mən də sənin güdasıva getdim. Özüm görməsəydim, inanmazdım. Orada.
O kadar kurbanlar verdi. Güya askeri borcumuzu yerine getirirdi ama sen deme, hamısı hedermiş. Vatana, ülkeye lazım değilmiş. Kimlerse, ne içinse bizi kurban verirdi. Kaydıp gelenleri de insan yerine koymursuz. Bütün kapılar hele de özümüze bağlı saklamasız. Bu kişiliydi yani. Elə bilirdiniz, pula satıldım. Yox. Qisas almaq üçün qoşuldum sizə. Puç olmuş arzularımın qisasını. Təhqir olunmuş əsgər namusumu. Sizdən aldığım o pulların haram olduğunu yaxşı bilirdim. Amma mən güman eləyirdim ki, azğınlara quruluşa qəsd eləyirik. Hardan bileydim ki siz öz halkınıza, milletinize kast edirsiniz. Vatanın, halkın geleceğini sağlam nesilden mahrum edirsiniz. Siz canisiz. Canavarsız. Adam yiyensiz. Siz alçaksız. Siz məni də insanlıqdan çıxartdınız. Olan qalan nə vardısa ondan da. Məni siz məhrum elədiniz. Bundan sonra mənim heç kimlə mərhəmət gözləməyə haqqım yoxdur, heç kimlə. Hətta o sevdiyim kızdan da. Adam taptın da. Marina senin tayin değil. Nece? Sen ne dedin? Marina senin tayin değil, seni kimi çoklarını şefe nökar edeyim. Sen ne birincisin, ne ahırıncı. Yəqin ki, məndən sonra şefə də zəng eləyib. Səni tanımasaydım, inanmazdım ki, bura sağ-salamat gəlib çıxacaqsan. Yəqin ki, onlar indi məni də axtarırlar. Hökm də çıxarılıb. Sən cavansın, qaç, qaç. Qaç canını qurtar. Mən də borcumu belə qaytardım. Get. Dost deyirik.
Bəs anam hana? Xəbərin yoxdur. Nə olub axı? Heç nə. Kəndə gedib bacın gilə. Yenə onların uşağı olub. Bir yaşayır gəmin varsa yayın Deyir çəkim avutma məni Məndən əziyir kimin varsa yayın Sev amma unutma məni Gecəyəm çırağım sənsən Çiçəyəm budağım sənsən Ən əziz qonağım sənsən Qapımdan qayıtma mənim Yuxuyumda ya könlünü alsayam Qolumu boynuna salsayım La ölüm yuxusu olsayım Qoy yatım, oyatma məni Gör səni necə bədbəxt elədim ayana Kim çay istiyor?